bu bütün tətbiqə uyğundur. Görürsünüz indi davliyatlı simulyasiya aparırıq. Ən sadə və təstil və simulyasiya, part simulyasiya. Davli simulyasiyalarını aparır. Ə siz götürürsüz demək, portfelinə məbdət və zəraərləri və returnların yüzdəmini göndəliyəm nəcis. Kiçikdən böyə sıralayırsınız. Əgər söysək ki, əgər sizə varıq mövqeyimiz məlumdursa, uz, yəni uzun mövqeyisə, kiçikdən böyə sıralayıb aşağıdakı 1% ilə ondan ifadə olaraq 99% ayırandır limit qoyursunuz, fərq qoyursunuz. Belə bir rəqəm qoyursunuz ki, saatın 1% alandan aşağıda olsun. 99% alandan yuxarıda olsun. Ha bu da necə tapa bilərsiniz? Əh inanacağım yerə. Bu burada azı fiks var. Həcmə çıxardıq 0.5% ilə bu xərcə aldığımız. Yəni eləki əgər sizə short position-da sizin itki potensialınız var da məlum olsun. Əgər bu qiymət yuxarı qalarsa orta bir faizlə ondan aşağıdan 99 faizə ayıran bir sərhəd odur. Bunu təyin etsək, mm -hmm. müəyyənləşdirsək, bu rəqəm sizə valid skill ilə gələrdi. Hansı olmalı? Bunu təyin eləyək. Gəlin baxaq. Moldova çevrilib. Percentile, percentile based data in the industry alıdır. 0.1. Percentile funksiyası var. Persentdir elə bir rəqəmdir ki, bizim tapanın demək təmo dediyimiz şeydir. Hansının faizini digər verilən faizinə malikdir. Persentlik fərqçısı hansı faizi daxil edəcəksiniz, hansı rəqəmi daxil edəcəksiz, onu aşağıda çatdırılanın farsı. Bir faiz daxil edərsə, aşağıda 1% saxlamaqdan 1.99% saxlamağa Ə, hansı sərhədlə nəzərə alaraq bunu öyrənə bilərik. Xoşdur. Əslində baxəndə biz datayə görə keçimi ürün zəngidətamısan. Daha doğrusu N4N254 hissəcis təvol olur. Gəlin baxaq N4N254 nədir? N2N254 N4, dəqiq partı üzrə məlumatı zərarıdır. Görürsüz? Yəni maddə zərərimizdə formalaşdı dollar üzrə. Ə burda artıq o yuxarı səhifəyə keçərsən, səhifənin nəzəri dələnəminidirsə görə. Çünki biz bu da artıq mənbə zərəri daxilənə kompüla yerləmiş. Biz o yuxarıdakı doxunub bir parça və aşağıdakı parça anda mikro üzərində işləyəndə siz bütün rəqəmləri. Və təkcə bu məqsədlə işləyə bilərsiniz ondan bizə əlaqətapın 1-ci persentili tapmaq. Baxın, axırda 1 faizdan 99.9-a. Onu tapmaq üçün əs ətəyləsinə, əsəbə tapdığımız nədir? O, ritorna ilə başlasa, sanki mümkündür və əslə təkcə olur. Biz də burdakı olan götürməyimiz var idi, orada birincini saxlamaq. Bu nümunələrin 1-ci və 99-cu persentilini tapmalısınız birinci persent vururam məlum ki aşağıda bir faizlə təboxunu təboxu potom 80 persentində də məlum ki aşağıda 89 faizlə də Demir, rögeni, rögeni, a, İlindir, Eğer, a, siz, a, demək, və rəqəmsi səhv çıxara bilər. Sərin rəqəmi, faktoru rəqəmi portfoliyo vurma ilə hesablaya bilərsiniz. İndi özünüz südləşin. Əgər siz demək, üçün növbəyə, loq pozisi mən deyirsə, loq pozisi budur. Yəni bu növbəyə bucaq şarayıdır. Sizə görə bir əhəmiyyətli səhviniz də bəlkə var. Müxtəlif şeyləri necə nəticə. Əla, sudom açaq. aqran da birinci məqbul paranın ola bilər birinci məqbul. Ə birincisi tosaq oldu nədir? Ə bu çox şey razıdır. Yəni baxaq dedim sən nə isənsən ki məsələn birinci dərsdə bir nəfər beş paralı olsun, tosaq məqbul beşinci beş paralı olsunsa. Bəlkə də bu çox dəbə ilə xəttə gəlmişik və ola bilər ki, bizim hüquq arzında itirə biləcəyimiz 99 faiz ehtimalı. Bir gün ərzində itirə biləcəyimiz e, maksimal məbləğ 170 milyon manata. Yəni 70 milyon manat, düzdür, bir rahat ətrafında manata. Təxminən 75 min e, manat. Biraz və ətraf qlossin səhimləri onlu silanslıdır. Əvvəldə 60 milyon, 60 milyon faxt verə bilərik hal-hazırda 1.2 milyondur. Avro bu da 7250 milyon rubl faxt verə bilərik 138 min manat. Bu qədər verə bilərik. 99 faiz məna belə bir gözəlməcə. Amma Əgər güyərmişdirsə, bu burada ə, bizdə per error üçün məsələlərdən danışmışdı. Birindən bitirirdi, birindən qazanardı. Aralarında mənə görə təreliyəsi var idi, əlaqə var idi. Birindən itirəndə o bundan qazana bilirdi. Yəni, Həmişə hamısı eyni istiqamətdə hərəkət edirdi. Yəni? Mən karənsərarə də nəzərə alırsınız siz burada. Sadəcə siz hər günün portfolyosunu çıxarırsınız. Görürsüz nə ə dünkü maliyyə portfolyosu, yəni dedik ki, profit loss-u daha dəyişəsən çıxarırsınız. Və bu burada ə demək hər 200-də toplanmış profit loss əsasında ə bir dənə 5 sentə də hesablanır. Bu percentage yenə də ədədə faat portfolio growth loss hisablaşır. Nəticə sizə verir portfolio-nun əsl məhvarını. Bir fikirlə. Yüzdənin fərdi qaydada mümkün itkisinin 99% olan 75 mindir. İyidən 1.22 yeyəndir bu modal bu 0.8-dir. Bunları cəmləyəndə biz də alır 1 milyon 419 min. Amma portfel üzərində baxsaq, korrelyasiya nəzərə alsaq, bizə çıxır 1.275. Yəni artıq azaldı. Səbur mayn təyətdə o bir divinin hisobunun gəlirini kapsatır. Bu da Ən çi nəzəri portfelə bəlamışımdır. Fikir verməsəz çox ciddi fərqlanıb rəqəmlər, amma yerə yəni, dediyim kimi bu bizim portfolio necə dəyişməyimizdən asılıdır. Biz orada portfolio çox kiçik dəyişmələri mənə görə. Bunun, bir də amma görə bu böyük və ciddi fərqlanması gözənləmiş. Amma başqa cür olsa, elə şəkildə. Ha, burada Burda biz profit loss rəqəmi üzrə işlədiyimizə görə AOA-ya qorulmuşuq demək olar. 72% ilə seçilmişdi. Aa, bu profit loss maşını istərsə, istəyən halda loss, istəyən halda, çünki profit loss artıq bu mənada işləndə bilməz. Profit loss işlədirsə, istəyən halda siz dilizi verə bilərsiniz. Yoxsa ha prokvlosiyə, rekordlarla işləməyə keçəsiz. Hə, onda sizə lazım olacaq ki, persentilin hazır seçilməsə bağlı bir layihədə dolasınız. Oke? Okay. Dubura. Demə, keçək ikinci ikinci metodumuza. Covarians Covars metodu deyirəm, bu elə bizim bu parametrik metodlar. Covars nəyə görə deyirlər bu? Ə, biz portfoliyunuzun buna hesabına müraciət edirik. Və əsas prinsipi isə parametrik nəzəriyyənin ən sadəsinin əsasında qurulur. Biz dinamizasiya edəndə bir dənə həssətin varlığını hesabaqmaq üçün hansı metodlar istifadə edirik, onlara baxmışdıq. Sonra mənim bir nəzərimdə qolların ikisini birləşdirmək olur. Bu bir neçə dənə həssətin variantlılığını birləşdirmək olur. Hə portfoliyo gəlixtirir. İnvestisiyalar. Və bunun əsasında da biz Iı, demək, ə tamam hesablawaq qarab. İndi demə baxıb görə burada məlum. Ən sadə nədir? Ən dəyərlər, ən sadə parametrlərdir. Sadə data-nı götürüb onun average-ini, bir də standard deviation-ını hesablayıb bunun əsasında da bəzi hesablamalar. Bu normal distribution elə bir distributiondur ki, siz onun averageundan 2.30 standartdəyişimin kənarına salsanız hərəkət edə bilərsiniz. Əlavə olaraq rəqəmlər bir istiqamətdə qorxalı olmuşsa, bu istiqamətdə bir faiz var. Aslında bu sürətləndirəndə averagedə əlavədir. Ətrafçı bağban hər öyrəyir 5 faizdir. Saat yaşında o 500 ki o küçük standartdır deyirəm. Yəni 500 də lazım o çox küçüldür. Which file where o 500 consumption charge düşürdü. Programanın hansını tapsaz, əminəm ki yani istifadə başqa görəcəcək amma orada təkliflərin məlumatından birindən ifada götürə bilərik faizla çəkmə açılma verir. peşinə standart növlərinə uyğun gəlir. Əgər siz əməliyyat təsdiqi üçün 2% ən aşağı borc alınmalarını qoyub, hansı ölçü ilə təyin olunmalıdır, məlumatı alıb, təsdiq edirsiniz ki, 2.75-dən 2.33% 26 istifadəsi və bu borc qoyulur. Hesab növləri 33.5% və əlavə Ama, ə, sadece, bir təhlil və formalar. Amma, əsəcə əlavə bağlı tutulduğu üçün, normal düzgün təcrübəyə bağlı olmaq, əvvəlcə dağların normal düzgün təqiq olduğunu tələb edir. Və bu vəziyyətdə necə? Bununla da təyinatı çıxır ki, test test dağların normal düzgün təqiq olduğunu göstərir.